yazdılar dediklerim geldi bab daha doğru lokalarını doldurdular. İndi girler araza bab bu dəqiqe. Bab bu dəqiqe girecekler suya bab olsun hamısı. Doğru yapılır bab oranın hamısı doğru yapılır. Al hazırlık aga geldiler bab daha görürsen bablar. Aa loçkasını aparır su ağlama görürsen. Görürsen kaka bak. Abi daha gelirler bak görsen suya gelir bak size attı lotkasın suya. İki neferdi görsen. Yine de çekip göstereceğim sana bak şimdi suda torarı da ileride çekip göstereceğim. Bak müşokta görsen torarı koydular oraya. Girdiler arıza, araza. Araç çaydı bak bak. Bak Reşit işleyirler, tor işleyirler, görsen kaka. Bak tor işleyirler. Tor kurulur, tor yığırlar babı daha. Görürsen ha. Yerem yani tor kurma yani tor kurmayak da karmakla tutak. Yani bu tor sistemi hala da devam ediyor burada. Bu tor yığışılmıyor. Deməli hal-hazırda Araz çayının sahilindeyik. İmişli'də Bayraq meydanı adlanan ərazi, kariyerin yaxınlığı. Və artıq bu saatlardan etibarən Araz sol hissədən sağ hissəsinə. Torla kəsilir. Yəni göz görə görə görürsün adam aydın şəkildə biz heç bir qorxu bilmədən, hürkü bilmədən aydın şəkildə Arazın sol sahilindən sağ sahili kəsilir. Düzün özü sintetik torla. Onu da qeyd eləmək lazımdır ki, onu da qeyd eləmək lazımdır ki, məsəl üçün belə çaylarda, belə su hövzələrində ümumiyyətlə nəinki sintetik, istəyir lap qanunu torlar olsun, standartlara uyğun torlar olsun. Belə ərazilərdə bu bırakan yerlikdir. Yani sənaye balıqçılıqla belə ərazidə məşğul olmaq qəti qadağandır. Su varma kanallardır, axar çaylardır. Yani bu belə ərazilərdə sənaye balıqçılıqla məşğul olmaq qəti qadağandır. Bunun bir adı var. Bu bırakan yerdir. Bu xalqın, millətin düşmənidir. Bunun başqa bir adı yoxdur. İmişli Bayraq meydanı adlanan ərazi. Biz gəlmişdik. Qarmaqla balıq tutmağa, amma adam göz görə görə suyu kəsir torla.